gelen qonağı. Məni haldan hala salan qonağı. Eşkini yatsın da çalan qonağım. Söyle görüm mənsin necəsən necə. Sən xatirələrdə gələn qonağım. Məni haldan hala salan qonağım. Eşkini yatsın da çalan qonağım. Söyle görüm mənsin necəsən necə. Sen necə, sorma səndən sonra nələr oldu. Sən qırdığın qəlbi kimlər alıbı. Arada keçilməz sədlər durub. Söylə görüm mənsiz necə sən necə. Zərif ayağını yollar yordum. Yüreğin inciyip düzə durdum. Yardırma gözünü. Sen necə, gelişin eşneyi değişmez indi. Hayatında yerin çok kez bilindi. Bu yürek vefalı bir sevenindi. Söyle görünmemsiz necə sen necə. Senden sonra neler olur? Söyle görüm. Bensiz necesen? Necen? Necesen? Hoş geldiniz. Əkbər necəsən? Necəsən? Yaxşıyam. Yaxşısan? Belə ifadən sonra necə olmaq olar? Əlbəttə ki, gözəl. Xəyallara daldıq. Ondan stajlı hisslərə qapıldıq. Həmişə gözəl olasan. Çox sağ olun. Yeganə bir şey var dərrakə. Həmişə beynin, şuurun açıq olsun, hər şeyi dərk eləyə biləsən inşallah. Bəli, çox sağ olun. Çox xoş sağ gördük səni. İlxan bəy, mən də sizdən xəbər alım. Əyləşin, zəhmət olmasa. Siz ha, burada əyləşim. Olar burada. Ürəyiniz harada istəyir, əyləşin, ixtiyar sahibisiz. Bugün qonağımızsınız, gözümüz üstə yeriniz Allah var. Allah kömək olsun sənə. Allah kömək olsun sənə. Sənin özün necəsən? Yaxşıyıq. Sizi yaxşı gördük, şad olduq. Sizin ifanızı eşitmək istəyən, sizin özünüzü görmək istəyən çox sayılı milyonlarla tamaşaçılar indi necə şaddırlar? Mən bunu artıq əminəm Allah, buna. Allah həmişə şad eləsin. Təbii insan bunu təvəzzükarlıqdan biraz kənar deyiləm. Deyirəm, saxtalıqdan uzaq olanda insan üçün çətin heç nə olmur. Bəli. Ona görə mən də o deyimlərlə, aforizmlərlə həyatımı qurub deyirəm ki, saxtalıqdan uzaq ol, onda Allah göstərməsin. O elə bir çətin momentlər olur ki, o çətin momentlər də sənin üçün bayram kimi olar. Tək ki saxtalıq olmasın. Bəli, səmimilik olsun. Həyatımızı düz qurmağı bacaraq inşallah. İnşallah. Bu da insanların özündən asılıdır. Əlbəttə ki, özümüzdən çox şey asılıdır. Bəs mahnılarda necə İlxan müəllim, o səmimiliyə, təbiiliyə necə riayət edirsin sözlərdə?
onun axıcılığı varsa, yəni belə deyək də, şeir necə ki xüsusi bir kanondur. Kanon da elə bir şeyə deyirlər ki, elə bir məfhumdur ki, kanonu parçalamaq olmaz, onu harasa yozmaq olmaz, onu xırdalamaq olmaz. O mənada şeir bir mütləq bir kanondur. Əgər o şeir gəlirsə insan o kanonu gözlədinsə, yaxşı mahnı yarandısa, orada vəhdət olacaq mütləq. Vəhdət olacaq və kiməsə təsir eləmək mütləq sürətdə. Artıq şübhələnmək lazım deyil ki, kiməsə təsir eləyəcək. Hər kəs özünü o mahnıda görəcək. Bəli. Buyurun. Işıqlı sabahım, bəlüşəli bağlarım, qara geyimə eyliyəm. Bir gün bizə gələndə, yoxluğumu biləndə, məzarımı görəndə, qara geyimə eyliyəm. Bir gün bizə gələndə, yoxluğumu biləndə, məzarımı görəndə qara geyinəyim. Təşəkkür edirik. Sağ olun. Minnətdarıq, Allah-u Teala azar bezarı, xəstəlikləri xalqımızdan
Uzaq eləsin. Cəmatımızdan uzaq eləsin və dünyamız salamat olsun. Nikbin olsunlar həmişə. Nikbin olaq həmişə. Çox sağ ol İlxan müəllim. Amma həyat təzadlıdır da. Elə İlxan müəllim də öz ifasında. Həyatın da gözəlliyi ondadır. Bəli, təzadlıdır. Yollar bizi birbirinden ayrı saldı, birbirinden ayrı saldı. Sensiz akıl ne tadı var bu şehrin? Hasret yiyor hatiresin küçelerin. Hiç olmasa var mı benden bir haberin? Var mı benden bir haberin? Ben yine akşamları tek dolaşırım. Ben yine hasretinle alışırım. Hatirelerimde için için kalıp ağlar senin için. Ben yine akşamları tek dolaşırım. Ben yine hasretinle alışırım. Hatireler neyimde için için kalıp ağlar senin için. Uzatsam da ellerimi, yağar yaşlar gözlerimden yağış kimi, gözlerimden yağış kimi. Sensiz akıl ne tadı var bu şehrin? Hasret yok hatiresin küçelerin. Hiç olmasa var mı menden bir haberin? Var mı menden bir haberin? Ben yine akşamları tek dolaşırım. Ben yine hasretinle alışırım. Hatireler yüreğimde için için kalıp ağlar senin için. Ben yine akşamları tek dolaşırım. Ben yine hasretini yine alışırım. Hatireler yüreğimde için için kalıp ağlar senin için. Thank you.
Sağ ol. Teşekkürler, minnettarız Elxan Mənim. Teşekkür ederim. Bu ifa, bu sözler, bu musiqi. Yaqub bu zovnalı. Mərhəmdir. İnsana həqiqətən də bir mərhəmdir. Birinci mahnı necə sən necə adlanırdı? Minə xanım bəstəkar və Şahnaz xanımın sözlərinə. İkinci mahnı Ruslan Səfəroğlunun mahnısıydı. Zemfira Əliş qızının sözlərinə yazılmış mahnıydı. Bu mahnı isə Yaqub Buzovnalı həm sözləri, həm musiqisi. Buzovnalı qardaşım, dostum Yaqubun yazdığı mahnıdır. Ona təşəkkür edirəm. Çox sağ olun. Və onunla yaradıcılıq hələ davam edir inşallah. Hər birinə ayrı-ayrıqda təşəkkürümüzü bildirik. İlxan mənim, müsahibələrinizdə birində demişsiniz ki, mən həyatda ən böyük aktyoram. Kino bir məhfumdur. Mən isə daha bir geniş maşlarda oynayıram həyatda. Bəli. Yəni bu sözlərin arxasında nələr gizlənir, nəyi demək istəmişsiniz? O sözlərin təbii bilən adam, başa düşən adam və eyni dərəcədə siz özünüz bilirsiniz ki, məşhur aforizmlər var, deyimlər var ki, aktyorluq sənəti ilə bağlı. Həyatda insan öz rolunu gərək ciddi oynasın. İnsan öz Allah gətiribsə bu dünyaya, Allahın misiyasını diktəsi ilə idarə olunursa, insan gərək o üzərinə düşən o rolu, o insanlığı, o kişiliyi, o düzlüyü, o təmizliyi qoruya bilsin. Bəzən İlxan mənim, həyatda elə təz adlı məqamlar, anlar yaşayır ki, insan çək-çevir edir, götür-qoy edir. Bilmirsən, həyatını axarına buraxasan o məqamları, yoxsa ki, belə kontrol altına alasan, nəzarət alasan. O məqamlarda həyatın ziddiyyətli olması ümumiyyətlə həyatın axarıdır, çox maraqlı və rəngarəng həyat, dolğun həyat və mənalı həyat yaşamaq. O ziddiyyətdən əmələ gəlir, contradicted, hər şey ziddiyyətli olmalıdır. Ziddiyyət olmasa inkişaf olmaz, mümkün deyil. Yekinəsək həyat heç vaxt ola bilməz. Sadəcə hər şeyi vaxtında, zamanında başa düşmək və bir anın hökmü ilə yaşamağı bacarmaq lazımdır sadəcə. Bir an sənindir, yəni bir an, bir saniyə sənindir, aldığın nəfəs sənindir, başqa heç nə sənin deyil. Ona görə elə adamların həyatda, məsələn, heç vaxt qorxusu yoxdur. Yəni, deyirsiniz, bizim həyatımız ssenariləşdirilir. Hökmə. Heç kirlə biz bir varlıq olaraq müdaxilə edə bilmərik həyatımıza. Həyata müdaxilə eləmək olmaz. Sadəcə, sən öz rolunu düz oynamalısan. Onda improvizələr olacaq, ekspromt məqamlar olacaq. Biz Azərbaycan filmlərindən bir səssiz fragment təqdim edirik. Siz bilməlisiniz ki, bu hansı filmdəndir və o fragmentdə nədən söhbət açılır. Zəhmət olmasa baxın, həm filmin adını söyləyəsiniz Elxan mənim, həm də ki, nədən danışılır bu barədə bizə mütləq surətdə deyin, şərh eləyəcəksiniz. Görək nə dərəcədə Azərbaycan filmlərini sevirsiniz və rəqbət bəsləyirsiniz. Elxan müəllimin artıq çöhrəsində gülüş təbəssüm oyandı. Yəqin etdi ki, nədən danışılır bu səhnədə. Dəfələrlə baxmışıq bu filmə. Sevilən sənətkarlarımız. Elə fonda da hal-hazırda səslənən bu ifa Emin Sabitoğlunun bəstəsidir və bu filmdəndir. Zarlığa gedə bilmərəm, heç o mənim deyir, heç o məni tanımır ki, görmürsək, mənim üstümə gəlmir ki. Əla, əla, çox gözəl, indi biz səsli baxacaq, görək İlxan mənim nə dərəcədə fikirlərini düzgün söyləyib, baxaq. Qonşu, gəl bir yerdə yedik, bəlkə bir səhərlə bıraxdılar bizi. Bitər niyə? Heç kəsin ixtiyarı yoxdur, bizi saxlasın. Zamanə pisdir, yetənə yetirlər, yetməyənə daş atırlar. İcazə ver girim qoluma, elə bir üstünə ərarvadır, bıraxdınlar bizi. Ərarvadır da, bazara çıxmışıq özüm üçün. Yəni, mənim ixtiyarım yoxdur arvadımla bazara çıxın. Niyə yoxdur? Vay, sən biri saldınız yerə. Gəl bu yana cəhənnəmə ki. Ay, onlar. Oyun işqəsindir.
Hayır, birinci defa görürüm onu. Yok, sizindi. Allah ki benimki değil. Ben hiç onu tanımıyorum. Benimki olsaydı gelirdi yanıma da. Ha? İndüske de tavukça kim bir şeydir. Sahibin gören kimi gelir yanına. Bu iş benim yüzüme de bakmak sen. Bəli. Əliha Ağayevi gördüyüm kadrda böyük sənətkarımız Şəfiqə xanım Məmmədovanın ürəkdən salamlayırıq. İlxan müəllim, niyə görə mahnılarınızın çoxu o lirik janrdadır? Yəni lirikdir. Bu nədən irəli gəlir? İstəyərəkdən belə olur yoxsa bu sizin seçiminizdir? Yox, istəyərək bu seçim və ya da istəyərəkdən ümumiyyətlə halım mənim təqdimatla məşğuldur. Ki mənim musiqim, mənim mahnım məni təqdim eləməlidir. Mən artıq buna biraz öyrənmişəm. Neçə illərdir mən lirik mahnılar oxuyuram. İnsan sevinəndə və ya da hər hansı bir şənlikdə başqa cür olur. Təbii insanların əhvalı ilə yaşamaq başqa şeydir. Bəli. İnsanların əhvalı ilə yaşayırsan, yəni ona nə lazımdır onu oxuyursan. Amma bunlar mənim pasportumdur. Bu pasportuna artıq bilməlidirlər. Necə sən, məsələn, baxırsan kinoya, deyirsən ki, burada hansı danışıqdır, aktyorun oynadığı hansı roldur və bu tərs hansı tərsdir. Eləcə də mənim tərzim budur. Yəni, oxumaq tərzi. Amma şənlik, toy məclisi başqa yerlərdə muğam da olur, saatlarla oynar. Demək ki, bu sizin təbiətinizdən irəli gəlir. Təbiətinizdən irəli gəlir. Öz xarakterimdən irəli gəlir ki, mən həmişə kiməsə nəsə demək istəyirəm, mesaj göndərmək istəyirəm həmişə. İstəyirəm ki, həmişə izim qalsın. Əslində, səhnədə olan insan elə bax, bu axtımda olmalıdır, bu fikirdə olmalıdır ki, tamaşaçı nəyisə çatdırsan, nəyisə bilirsin, əyan etsin. O aktyorun, aktrisanın və yaxud da müğənninin bir izi qalsın. Nə demək istəyir? Yəni, əgər o ondan yaşamırsa, artıq onu yaratmır. Ki fayda, bəli. Əziz tamaşaçılar, maraqlı bir xəbəri təqdim edəcəyik sizə. Xəbər Şəbnəmin təqdimatında təqdim olunacaq. Adətən kompüter qarşısında əyləşən insanlar, İlxan müəllim, bilirsiniz ki, onların görmə qabiliyyətinə çox mənfi təsir göstərir. Həmişə hər zaman onların qarşısında kaktus olur, o bitki olur. Bütünlükdə ona pis təsir edir. Bəli, həqiqətən də bütün sağlamlığa mənfi təsir. O kaktus məsələsi, yəni o bitkilər məsələsi, yəni gərək müəyyən mənada hər şeyin yerini biləsən və vaxtında bir qədəri qiymətləndirəsən ki, vaxtında bəsdir demək hər oğlunun işidir. İnsan öz-özünə də səs çəkməyi bacarmalıdır. İlxan müəllim, kitablarda, ümumiyyətlə romanlarda, povestlərdə, elə mahnıların özündə, şeiriyyatda, filmlərimizdə həmişə sevgidən, məhəbbətdən söhbət açılır. Bir qısım insanlar deyirlər ki, ümumiyyətlə, həyatda sevgi yoxdur. Bu, sadəcə olaraq insanların bir uydurmasıdır və özlərini buna inandırmağa çalışırlar. Sevgi sizin üçün nədir? Necə bir məfhumdur? Varmı sevgi? Yoxsa siz dediyiniz kimi insanlar elə rollarını oynamaqla yanaşır, elə o sevgiyə də özlərini inandırırlar? İnsanlar gərək sevərək oynasınlar. Hər sözün əvvəlində sevgi sözünü, sevmək sözünü və yaxud da sevgi ilə sözünü artırmaqı biz çox xoşlayırıq və ona adət etmişik. Elə burdan doğur ki, məntiqlə, deməli, həyatda yalnız həyatı saxlayan sevgidir. Başqa bir hissəyəcan, onlar artıq yardımçı xarakter daşıyır. İnsan hər şeyə özünü inandırmalıdır. İnsan, bayaq dediyim kimi, hər şeydə stop eləməyi bacarmalıdır, axmamalıdır. İnsan, əlbəttə ki, fəlsəfi mənada olsa, vaxt olsa danışardıq fəlsəfi mənada, həyatda sevgi, ümumiyyətlə, səni sevən insanlar varmı, dostların səni çoxmu sevir? İlxan müəllim, ola bilərmi ki, o insanlar özləri də bilirlər ki, sevgi var, sadəcə olaraq sevə bilmədikləri üçün deyirlər ki, sevgi yoxdur? Sadəcə onların yaşamağı düşünməyiblər və yaxud da məqamında o nəticəyə çıxarmayıblar ki, bəlkə də elə onları saxlayan sevgidir. Sevgi olmasa, artıq onlar müvazinət gətirə bilməzlər, mümkün deyil. Sevgi nə xəstəliyə, nə yaşa, nə də ki, boya baxmır. Sevgi hüdudsuzdur və sərhədsizdir. Deyilər, insanı tanımaq üçün vacib deyil ki, sən onunla illərlə, aylarla, günlərlə həm söhbət olasan. Elə bir neçə dəqiqə ərzində də o insanla söhbətdə, yəni kəlmə kəssən, onun kimliyindən xəbər tutmuş olacaqsan. Çünki deyilər, insan evladı öz dilinin altında gizlənir.
Biz bugün bir daha Elxan Şirinov özümüz için keşfettik. Darıxmışdıq sizin için Elxan Bey'im. Çok sağ olun ki davetimizi kabul ettiniz. Allah size sağ olun versin həmişe. Həmişe çok sağ olun. Çok hoş oldu bize. Ve inşallah görüşmek ümidiyle. Biz size yaradıcılık uğurları arzuluyoruz. En vacibi, en ümdəsi can sağlığı diliyoruz size. İnşallah. Ki işlerinizi ve ürününüzde olan planlarınızı bundan sonra da gerçekleştirmeye başlarsınız. Ben teşekkür ederim. Rehberliğe size teşekkür ederim. Çok sağ olun. Ekber sana teşekkür ederim. Var olun. Ve tam aşaçılarıma teşekkür ederim ki illerledi mənlədilər. Onlar bilsin ki mən də onlarla tam sağlam şəkildə onların musiqi dünyasında xidmət eləməyə varam inşallah. Bu sadiqlik devam edəcək olaraq devam edəcək inşallah. Çox sağ olun. İfanızı eşidirik. Elxan Şirinov ifasını təqdim edir. Proqramımızdan sonra reklamlardır. Reklamlardan sonra isə mən yenə devam edəcəm. Uzun sürenmezdi rüyalar bunca.
gerek yeniden görüşmeyeydi. Am I singing?